Ukrayna prezidenti Volodymyr Zelenski Ukrayna Milli Qvardiyası komandanı muavini Yaroslav Spadarı işdən çıxarıb. Bu barədə Ukrayna prezidenti müvafiq fərman imzalayıb. Yaroslav Spadar 2014-cü ildən Ukrayna Milli Qvardiyasının şəxsi heyətlə iş üzrə komandirinin muavini vəzifəsində çalışıb. Qeyd edək ki, Volodymyr Zelenski avqustun 28-də axşam saatlarında müdafiə və təhlükəsizlik orqanlarının rəhbərləri ilə qapalı rejimdə görüş keçirib. İclasda Ukrayna silahlı qüvvələrinin kəşfiyyat orqanlarının, Müdafiə Nazirliyinin, Daxili İşlər Nazirliyinin, Təhlükəsizlik Xidmətinin və digər müdafiə qüvvələrinin rəhbərləri iştirak ediblər. Qapalı görüş zamanı cəbhədəki əməliyyat şəraitinin müzakirə edildiyi bildirilir. Xatırladaq ki, fevralın 24-də Rusiya Ukraynada geniş miqyaslı hərbi əməliyyatlara başlayıb.